Əli bəy Hüseynzadənin Azərbaycan İstiqlal Muzeyində qorunan irisi kitab albomu qızı Feyzəvər Turanın Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə İstiqlal Muzeyinə hədiyyə etdiyi atasına, qardaşına və özünə məxsus 161 maddi mədəniyyət nümunəsindən ibarət kolleksiyanı əhatə edir. Əli bəy Hüseynzadənin mirasına 2007-ci ildən bəridir ki, Milli İrsi Mədəni Tarixi Araşdırmalar Fondu sahib çıxıb və Füyuzat jurnalını bərpa edib və Füyuzat jurnalı artıq 15 ildir ki, həm də eyni zamanda bugünləri 15 il idi Füyuzat jurnalının bu il və biz bu varisə, bu milli dəyərlərə sahib çıxmışıq. Əli bəy Hüseynzadənin həm maddi, həm mənəvi mirasını qoruyuruq, saxlayırıq və inanırıq ki, Azərbaycan gənclərinə, Azərbaycanımıza onu haqqıyla tanıtmağa, tərənnüm etməyə çalışacağıq. Kitabın təqdimat mərasimində bildirildi ki, həyatının 33 ilini vətəni Azərbaycanda, 43 ilini Türkiyədə keçirən Əli bəy Azərbaycanda milli özünə dərk prosesinin, türkçülük ovqatının yüksəldilməsində böyük rolu olan türkləşmək, islamlaşmaq, müasirləşmək ideyasının Füyuzat Ədəbi Məktəbinin banisidir. 20-ci əsr Azərbaycan mətbuatı və publisistikası sayəsində müstəsna xidmətləri olan Əli bəy Hüseynzadə rəssam kimi də fəaliyyət göstərərək rəngarlıq sayəsində özünə məxsus iz qoymuşdu. Tədbirdə böyük mütəfəkkirin irsinin araşdırılmasının vacibliyi vurğulandı. Kitabın Əli bəy Hüseynzadənin həyat və fəaliyyətini tədqiq edənlər üçün faydalı mənbə olduğu diqqətə çatdırıldı. Fərid Cabbarov, Zaur Dadaşov, Tural Orucov, Mədəniyyət Xəbərləri.